Hoş gördük izleyiciler. Yine de 24 dakika sizin olacak. May ayı Azerbaycan'ın çağdaş tarihinde hem acı hadiselerle hem de tabii ki 28 May kimi tarihimizin en gurur dolu sayfasıyla zengin olan aydır. Bugün biz acılarımızdan danışacağız ve bugüne kadar devam edilen acılarımızdan, Qarabağ derdimizden, Şuşan işgalından, Bişkek protokolundan ve bugün de Bişkek protokolu tendensiyasının cəmiyyətdə davam etməsindən. Əzizləyicilər, verilişimizin bugünkü qonağı tanınmış politolog, konfliktolog İlham İsmail. İlham bəy, xoş gördük. Xoş gördük. Dəvətinizə görə təşəkkür edirəm. Sağ olun, var olun. İlham bəy, bəlkə də tarixin ironiyasıdır. Şuşanın işğalı ilə 9 may üst-üstə düşdü və sosial şəbəkələrdə də biz bunun belə 8 may Maya Şuşanın işğalına yananlarla 9 Mayı qələbə günü qeyd edənlərin bir yarışına bir şahid olduq. Mən istərdim hələ bununla bağlı bir fikrinizi eşidək. Bəli. Ondan sonra bu Bişkek protokolu ilə bağlı istəyərdim fikrinizi öyrənək. Fəhd bəy, siz may ayından başladınız, may ayından. Amma çox təəssüf ki, biz ilin 12 ayının fevral Xocalıdan 20 yanvar faciəsindən başlayaraq fevralda Xocalı, May və ondan sonra hər bir rayonun işğal günlərini, apreldə Kəlbəcərin işğalı və s. Bir xalq olaraq, faktiki olaraq biz ilin 365 gününü daha çox məğlub günlərimizi yad elə, il dönümünü yad eləməklə keçirik. Bu bizim üçün çox ağırlıdır. Şəxsən bugünkü gün üçün 9 may günü və biləsiniz ki, indi biz 8 may deyirik. 8 mayda əməliyyat başladı, amma 9 may saat 6-da daxil oldular Şuşa şəhərinə. Yəni, bu faktiki tarixdir, biləsiniz. Siz biləsiniz ki, bu ermənilər simvolikalardan həmişə istifadə ediblər. Və təbii ki, tək başına istifadə eləməyiblər. Siz yadınızdadırmı, elə bu illər nə oldu? 31 martda seçki keçirdilər. Yəni, bizim Bakı soyqırımı gününü qeyd eləyəndə. 9 mayda ermənilər tək deyildilər. Orada hələ də Rusiyanın o vaxt Xankəndində qalan hərbçilərindən istifadə elədilər, həm yerli hərbçilərdən, həm onların bütün silah-sursatından istifadə edilər və 9 may mən hesab edirəm ki, bu tək başına verilən qərar deyildi. Yəni, ermənilər tərəfindən, ya Sarkisyan, ya Koçaryan tərəfindən verilən qərar deyildi. Bu elə həm də bugün 9 may qeyd eləyən, yəni ki, faşizm üzərində qələbəni qeyd eləyən daha çox Rusiyanı. Çünki Avropa bilirsiniz də 8 mayda qeyd eləyir bunu. Amma Rusiya 9 mayda qeyd edilir. Kapitulyasiyanın imzalanmasından qeyd edilir. Yəni, bütün söhbətimizi nəyə gətirir? Biz çox məğlub durumdayıq. Və bu məğlubiyyət insanlarda, xalqımızda böyük bir natamamlıq kompleksi yaradır. Ki, nə qədər məğlub olur. Amma çox təəssüf ki, xalqda mən bunu görmürəm. Yəni, belə deyək ki, geniş kütlələrdə görmürüm. Bizdən çox, belə deyək ki, şad yanalıq keçirdən, bizdən çox əyləncəli proqramlar verən, bizdən çox, belə deyək ki, şən, bu bayramlara xüsusi bir meyillik göstərən, mən bu illərdə, bax, bu 27-28 ildə görməmişəm. Yəni, belə də olarmı ki, bu cür komplekslə yaşamaq, yəni ki, heç məğlubiyyəti nəzərə almırlar ki, biz məğlub durumdayıq və bu gələcək nəsil üçün qürur yerimiz faktiki olaraq yoxdur. İlham bəy, yəqin razılaşarsınız ki, əslində bunu mən demirəm, hər zamanda o tezislərə, o istatlara daha çox önəm verirəm. Tanınmış bir fransız psixologu var, Michel Foucault. Onun sözüdür ki, hər cəmiyyətdə dəlliyi təyin edən hakimiyyətlərdir. Bəlkə millət deyilə tərbiyə olunur, ruporları, yəni televiziya kanalları, qəzetlər və s. Bu idarə etmənin nəticəsidir, yəni ki, bu xalq buna alışdırılır, yəni ki, bu təbii ki, belədir. Yəni, üzr istəyirəm, iki Koreya var da, bir millətdir, amma iki Koreya. Bəli, bəli. Orada tamam başqa cürdür, bu burada əksdir. Yəni, rejimlər milləti formalaşdırır. Faktiki belə bir ifadə də var. Elə bizim də quzeydəki durumumuzla, güneydəki durumumuz arasındakı fərqlər var. Fərq də budur, bəli. Rejim milləti bəzən formalaşdırır. Yəni, ortaqlığımız hələ milli düşüncəli insanlardır. Tamamilə doğrudur. Yəni ki, bu gündə Şuşanın işğal günü, amma siz demiş ki, mən daha çox günləri baxıram internet kanallarında, hətta mən WhatsApp-ıma görürəm daha çox 9 mayla bağlı belə də təbriklər də gəlir. Andreyevka bayrağını göndərirlər, təbrik bayrağını göndərirlər ki, bu Andreyev bayrağı yoxdur. Grigoryevski, lenta da deyirlər. Bəli, o lentanı göndərirlər, bilir, məhtəl qalır adam ki, belə deşək olarmı ki. Mən təsadüfən bu studiyada təxminən 2 gün bundan öncə
bir Komünist Partiyasının yetkilisinin burada, onunla bağlı. Evet. Görüşdüm, dedim, əgər siz komünistsizsə, niyə Georgievski lentadan istifadə edirsiniz? Dedi ki, hə, siz haqlısınız, dedi, bu Çarın dönəmi, Sevastopol müharibəsindən qalır. Yəni, bizim insanlar, belə deyək, siyasətə meyilli olmayan, siyasətə biyan olan insanlar bilmədən də bundan istifadə edirlər, faktik olaraq bu Çarın dönəmindən qalır. Biz komünistlərə də dəxli yoxdur. Bilə, bura sizin studiyaya gəlməmişdən qabaq, onların mətbuatına baxırdım, gördüm, yazıblar ki, nəhayət ki, biz qalib haqlar cərgəsinə qoşulduq və biz bu cərgəni tərk etməyəcəyik. Geri qayıtmayacaq. Biz nə eləməliyik? Bax, mən yenə deyirəm, biz də fikirləşməliyik ki, necə torpaqlarımızı işğaldan azad eləyək, qalib xalq cərgəsinə qoşulaq və gələcək nəsillər içində bir qürur yaşasın, natamamlıq kompleksi yoxdur. Siz bayaqları fransız mütəfəkkirdən sitat gətirsiniz. Mən həmişə Nietzsche-dən o sitatı gətirirəm ki, Allah insana yaddaş verib, unutmamaqlıq veribdir. Amma millətin tarixində bəzən elə hadisələr olur ki, onu heç cür unutmaq mümkün deyil. Əksinə, o bir zəncir kimi sənin ayağına bağlanacaq və sən qaçmaq istəsəniz də o zəncir sənlə bərabər qaçacaqdır. Biz bu Qarabağ məsələsini həll eləməyincə, daha doğrusu torpaqlarımızı azad eləməyincə, çünki o həll etmək ola bilsin ki, elə desinlər ki, bu torpaqlar verilir düşmənə. Bunları həll eləməyincə, biz qalib olmayınca, bizim içimizdəki bu qara zəncir nəinki ayaqlarımızdan, ürəyimizin başından asılı olaraq gələcək nəsillər ötürüləcəkdir. Məsələ, bir də bizim tariximizin yer şeydən bir üz qarası var. Yəni, 1994-cü il may ayının 12-sində artıq biz 26 ildir ki, o millət olaraq o üz qarası ilə yaşayırıq, Bişkek protokolu. Və 2016-cı ilin aprel ayında Azərbaycan Müdafiə Nazirliyinin baş qərargah rəisi Moskvada bir razılaşma imzaladılar o aprel əməliyyatlarından sonra. Cəmiyyətdə belə bir tendensiya formalaşmışdı ki, bəlkə bu Bişkek protokolunun sonudur, amma sonra məlum oldu ki, yox, aprel döyüşlərində şəhid olanlar, verdiyimiz itkilər müqabilində və geri çəkilməyimiz azad etdiyimiz yerlərdən əslində o şəhidlərin ruhuna bir saygısızlıq, bir də belə deyək, onların ruhunun incidilməsi ilə sonuzlandı. Mən istəyərdim ki, o Bişkek protokolundan 2016-cı ilə qədər olan dönəmə sizin də bir konfliktoloq kimi, bu sahə mütəxəssisi kimi fikrinizi eşidək. Bilirsiniz, o dövr Azərbaycanın çətin dövrüydü, həqiqətən də belə deyək də. Biz tutaq ki, düşmənin bir tankını vururduqsa, sabah yeni bir tank peyda olurdu. Bunu zamanında tutaq ki, dövlət başçısı da dedi. Dedi, söhbət onda deyir ki, biz bu tankı vurduq. Rusiya yenə tank verir, erməni tərəfə yenə tank verir, yenə qalır. Bizə bir fasilə lazımdır. Bu fasilə üçün bir zamanında ondan əvvəlki hakimiyyətdə Elçibəyin dövründə də müəyyən atəşkəslər olurdu da, bəzən deyildi ki, atəşkəs olsun, amma belə təntənəli şəkildə bir protokol şəklində olmurdu. Sadəcə şifahi razılıqlar əsasında bir neçə gün çəkildi belə, amma dayanıqlı olmurdu. Bişkek protokolu isə məsələ elə əll olundu ki, Bişkek protokolu ilə sanki hər şeyə möhür vuruldu. Və gördüyünüz kimi, möhür 26 ildir siz deyən kimi davam eləyir. Və düşmən də bundan yararlanır ki, orada müddətsizdir bu protokol, müqavilə. Yəni ki, konkret vaxt qoyulmuyub. Atəşkəs imzalamaq olardı, amma onun müddəti qoyulmalıydı. Və o müddətdə nə etmək lazım idi? Ölkəni müharibəyə hazırlamaq lazım idi. Üzr istəyirəm, biz o nəsilik ki, biz 2-ci dünya müharibəsi haqqında geniş təsəvvürümüz, informasiyalarımız var da. Bəli. Hamı bilir ki, çox qısa bir müddət ərzində Alman qoşunları Moskvaya qədər gəlib, 22 kilometrliyinə qədər gəlib çıxmışdılar. Volokolamski. Bəli. Nə edilər? Ölkədə sənayeni inkişaf elətdirdilər. Hər şey cəhbə üçün, hər şey qələbə üçün şüar irəli sürdülər. Orada atəşkəs imzalamadılar. Ölkəni müharibəyə hazırladılar. Biz Bişkek protokolunu imzalamışdıqsa, birmənalı şəkildə ölkəni müharibəyə hazırlamaq lazım idi torpaqları azad eləmək üçün. Bugün də gec deyil. Rüfət bəy, bugün də gec deyil. Yəni, biz yenə də vaxt qoyuruq. Çox təəssüf ki, biz Minsk qrupu qarşısında vaxt qoymuruq. Vaxt qoymadığımıza görə nə qədərdir? 26 ildir, 27 ildir ki, bu sülh danışıqları müxtəlif formalarda davam edir, müxtəlif prinsiplərlə, müxtəlif sənədlər əsasında yadınızdadırsa, Lissabon sammiti, Madrid prinsipləri, Kazan görüşü və s. Bütün bunlar hamısına olub, heç bir nəticə verməyibdir. Bax, həmən o Bişkek protokolunu ki, bu günləri qeyd edirik, orada o müddətin göstərilməsi olmadığına görə
Düşmən də bundan yararlanır. Hər dəfə sonsuzluğa qədər aparır. Deyir ki, bu bestroçdur, bu müddətsizdir. Yəni ki, sonsuzluğa qədər bu müqaviləni niyə pozursunuz? Siz dediyiniz kimi aprel döyüşlərində isə ümumiyyətlə aprel döyüşləri haqqında təsəvvür bir qədər siz indicə çox düzgün ifadə elədiniz ki, təəssüf ki biz bəzi məsələlərdən geri çəkildik. Ümumiyyətlə hücumdan geri çəkildik. Söhbət bilirsiniz nədən gedir? Döyüşlərdən getmir. Biz yaşayış məntəqəsi azad eləmədik. Yəni ki, hektar deyirlər, yəni ki, hektarlar azad elədik, əkin sahələrinə. Bu, üzü Roma imperiyasından bəri bütün dünya müharibələri tarixində heç kəs deməyib ki, mən hektar azad eləmişəm. Hamı deyib ki, ən azısı olub ki, yüksəkliyi azad eləmişəm də. Yəni, bu ifadələr olubdur. Və ondan sonra kənd, şəhər, ölkə azad eləmişəm və s. bu ifadələr. Bu, biraz belə xoş təsir bağışlamayandır. İkincisi, biz həmişə deyirik ki, erməni biz çox itki verib. Bilirsiniz nə? Məsələnin mahiyyəti tamam başqadır. Erməni deyir ki, bəli, mən itki vermişəm, çünki mən müdafiə olunmuşam. Mən imkan verməmişəm. Əgər biz qalib gəlsəydik, erməninin az ya çox itkisi bizim üçün fərqi yox idi. İndi erməni tamam bunu başqa məqsədlərlə istifadə edir. Düşmən daha doğrusu bunu başqa məqsədlərlə istifadə edir. Başqa cür interpretasiya ilə deyir ki, mən müdafiə olundum, mən itkilər verdim və müdafiədən imkan vermədim ki, hücum davam eləsin. Bax, bunun ziyanlı tərəfi, zərərli tərəfi buradır. Bizə budur. Bugün də qeyd edirlər ki, biz aprel döyüşlərində müdafiə olunduq, indən sonra da müdafiə olunmağa hazırıq. Amma biz bir yaşayış məntəqəsini azad eləsəydik, konkret olaraq tutaq ki, Talış istiqamətində, bu tamam başqa cür olacaqdır. Başqa effekt verəcəyim. Yəni, insanlara da hər verilişimdə də mən çox təəssüflər olsun ki, verilişimizin sonunu da nikbin notlarla bitirə bilmirəm. Yalnız ümidliyik, yalnız ümidliyik. Amma bəzən elə hadisələr baş verir ki, bizi o ümitsizlik sindromuna yoluqdur. O ümitsizliyi bəzən bizə, çox üzr istəyirəm, müəyyən hadisələr, müəyyən siyasət, konkret siyasət verir. O ümitsizliyin biri də elə, bax, biz danışacağımız körpülər məsələsi. Məsələ də ona gəlirəm mən də. Yəni, Xudafərin və Qız Qalası hidroqovuşaqları. Yəni, biz artıq bu məsələlə bağlı mən sizə təşəkkür edirəm ki, kifayət qədər moderator az saytına da cəmiyyətdə bu məsələ ilə bağlı konkret bir məlumatın əldə olunmasına, şəffaflığın yaranmasına səbəb olur. Amma hakimiyyət yetkililərinin bu məsələyə gətirdiyi izahlar, məncə əsas izahlar yetərli olmadı. Mən ona görə istəyərdim ki, verilişimizin tam yarısını məhz bu məsələ ilə bağlı danışaq. Bir də İlham İsmailin dilindən bu məsələ ilə bağlı artıq aşağı-yuxarı hakimiyyətin mövqeyini dəstəkləyən ictimai çağırışlar da var. Mahiyyəti nədir? Biz orada hər hansı bir, yəqin ki, su anbarının tikintisi ilə bağlı iki ölkə arasında yaranmış razılaşmadan söhbət getirir. Söhbət o körpüdən gelir ki, həmin körpü vasitəsilə, bugün Azərbaycanın torpaqlarının 17-20%-ni işğal etmiş Erməniyə İran tərəfindən bir nəfəslik qoyulub. İran tərəfdən düşmənə nəfəslik verir. Bizim bütün üzr istəyirəm davamız da bundan ibarətdir ki, biz niyə su anbarı tikilməsini demirik? Su anbarı 1988-ci ildən SSRİ dönəmindən mövcud idi. Sadəcə olaraq hadisələrin dünyada inkişafı ilə oldu ki, bu məsələlər dayandı. Bu, qısaca bir ekskursiya ilə onun tarixinə. Bilirsiniz ki, bu 1992-ci ildə Əbülfəz Elçibəyin dövründə də bu məsələ qalxdı. Hətta yeni, belə deyək ki, nüanslar, yenidən işlənildi o proyekt. Ki, nə qədər ərazini götürəcəkdir, bir bənd olacaq, iki bənd olacaq, bütün bunlar yenidən işləndi. 98 yenə də alınmadı. 98-ci ildə İran tərəfi nümayəndə heyəti gəldi, Heydər Əliyevlə görüşdü, Heydər Əliyev ümumiyyətlə imtina elədi və nümayiş kənara şəkildə çıxdı, getdi, məclisi tərk elədi ki, nə vaxt azad edilər, yonda ola bilər. Bu məsələ uzandı, Əhmədin İcadın dövründə siz bilirsiniz ki, çox kəskin şəkildə bizə münasibət göstərdi. Hətta danışıqlarda onun işlətdiyi belə bir söz olmuşdu. Ya azad eləyin torpağınızı, biz bu işi görək, azad eləyə bilmirsinizsə, biz eləyəcəyik bu işi. Və bu, biraz narazılıqla qarşılasa da, bu, Əhməd Necid tərəfindən səsləndirilmişdir. Əhməd Necidin özünün də bir avanturası var idi. Var idi. Və bu işi başladılar görməyə. Gördülər, gəldilər, hə, 2016-cı ildə. Yəni, bizim, belə deyək, razılığımız olmadan iş başladı, görüldü. Bu iş görüləndə, biləsiniz, ərazinin şimal hissəsinə daha çox ərazi su altında qaldı. Üç kəndimiz orada. Üç kəndimiz, Cəbrail üç kəndimiz. Hələ, ola bilsin, Zəngilanda kəndləri var. Mənim dəqiq informasiyam yoxdur orada. Çünki deyirlər ki, Zəngilanda kəndləri düşübdü. Çünki iki bənddir, dediyiniz kimi, Qız Qalası, Xudafərin su qovşaqları. Bunlar da bir tərəfə dursun. Adətən su anbarı tikiləndə nəsə suyun altında qala bilir. Yəni, Mingəçevir tikiləndə də, Şəmkirdə tikiləndə istisna deyil. Bütün bunları başa düşürük, yəni belədir. Amma söhbət bilirsiniz nədən gedir? Burada əlavə tikilən körpülərdən və bu körpülər vasitəsilə separatçılarla,
İranın arasındakı əlaqələrdən və bu əlaqələrin hələ mahiyyətinə keçməmişdən qabaq bizim də 2016-cı ildə buna razılıq verməyimizdən və bu razılığı verəndə öz maraqlarımızı təmin edə bilməməyimizdən. Bizim narazılığımız ondan ibarətdir. Bu, yenə deyirəm, su qovşağının tikilməsindən deyil. Təbii, bu İrana daha çox xeyirlidir. Üzr istəyirəm, müqavilədə də yazılır ki, sazişdə də yazılır ki, 80 min hektar torpaq İran tərəfdən sulanacaq, 8 min hektar torpaq da bizim tərəfdən sulanacaq. Yəni bizim də və ümumiyyətlə bizim ora bir mülkiyyətimiz də var, çünki biz də pul qoyacağıq, eyni şəkildə istifadə edəcəyik. 2016-cı ildə işğal olunmuş ərazidir də, elə deyil. Biz burada öz maraqlarımızı qoymağımız nədən ibarət idi? Əvvələn bu körpülər nədən ötərdi? Əlavə iki körpünün tikilməsi. Onun şəkilləri də var. Aydındır. Bu iki körpü nədən ötəri tikilibdir? Deməli, burada intensiv əlaqə var. Təkcə bəndin üzərindəki yol, bəndin üzərindəki o hər Əslində bir bəndin üzərindəki... Əslində o yol perspektiv üçün ola bilərdi. Əgər intensiv olmasaydı indi, yəni ehtiyac olmasaydı. Üzdə ikisin birdən. Yəni ki, deməli, intensiv olduğuna görə bu iki yol çəkilir, iki körpü çəkilir. Yaxşı, bu körpü də çəkilir. Sadəcə işte, dəqiq göstərilmiş ki, bu körpü də lazımdır, yoxsa yox. Əgər varsa, biz nədən öz marağımızı qoymuruq ki, lap simvolik şəkildə doğrusu bizim orada sərhəd məntəqəmiz olmalıydı. Yəni biz bura, çünki İranın nəzərində yoxdur ki, o orada bizim sərhəd məntəqəmiz olsun və o gediş-gəlişin qarşısını biz alaq. Onun maraqlı deyil. Çünki maraqlı deyil. Təkcə Mehri tərəfdən İranın getməsi, əlaqə saxlaması Ermənistanla yetərli deyil. Əvvələn ora bir beynəlxalq nəzarət var, biləsiniz. Bu burada isə tam nəzarətsiz bir dəhlizdir. Və burdan nələrin getdiyi, yenə deyirəm, onun bəziləri bizim üçün maraqlıdır, bəziləri yox. Tutaq ki, İrana sanksiya məruz qalmış dövlətdir də, sanksiya olan mallar oradan keçirilir. Bu bizim üçün də belə deyək ki, xüsusi bir maraq kəsb etmir. Bizim üçün qarşı tərəfin, yəni ki, düşmənin nəfəsli almasıdır. Oradan nə keçirildiyi əlaqə yaradır. Lap tutmuş, üzr istəyirəm, yanacaq materiallarından tutmuş, İlkin zəruri tələbat mallarına qədər əgər İran təmin edirsə, satır da, aydın məsələdir, gedir, əlaqə yaradırsa, bu bizim əleyhimizədir. Çünki düşmən bundan istifadə edir, sözün qüvvətli olaraq, İlham bəy, bilirsiniz də, 2019-cu ilin aprelindən İranın İslam Keşikçiləri Korpusu, SEPA, artıq terrorist təşkilatlar sırasındadır. Yəni, Qasım Süleymaninin vurulmasında o fakt da var idi. Və bir ən önəmli fakt budur ki, İranda əsas monopoliya, yəni ticarətdə də, iqtisadiyyatda da SEPA-nın əlindədir. Yəni SEPA, əgər bir terrorist təşkilat həmin körpüdən istədiyi məqsədlər üçün istifadə edə bilər. Belə deyilmi? Yəni, bunu Azərbaycan hakimiyyəti necə görməzdən gəlib bugünə qədər? Bizim də deməyimiz odur, Rüfət bəy. Yəni ki, bəzən bizi qarşı tərəf düzgün başa düşmür ki, var da bu belədir. Amma gəlin görək o arqumentlərə fikir verir. Çox təəssüf ki, bunu özünü müstəqil sayan ekspertlər də, bəzi belə də ki, yaxın münasibətdə olduğumuz adamlar da çox qəribə bunun interpretasiya edirlər. Nədir? Deyirlər ki, bu bizim uğurumuzdur. Ona görə ki, gələcəkdə biz bundan istifadə edəcəyik. Bugün absurd. Düşmənə, əlbəttə ki, absurddur. Bax, siz o saat reaksiya verdiniz. Düşmənə bugün nəfəslikdirsə, bizim gələcəkdə oradan heç bir perspektiv görünmür. O da yoxdur, görsənmir. Onda mən elə deyək ki, Kəlbəcərdə bilirsiniz də deyirlər ki, su elektrik stansiyası tikiləcək. Onda gəlin deyək ki, tikində gələcəkdə biz istifadə edəcəyik. Elə qızıl mədənlərini istifadə edəcəyik. Üzr istəyirəm, mən bunu dünən də qeyd elədim. 10-dan çox ölkənin 20-dən çox kampaniyası fəaliyyət göstərir. Həmin dövlətlərlə, elə İsveçrənin orada bir 5 kampaniyası var Dağlıq Qarabağ. İranın özününki var, Rusiyanın ki var. Amerika Birləşmiş Ştatlarının, Kanadanın belə deyək ki, kampaniya. Onda gəlin onlarla da müqavilə bağlayaq ki, gələcəkdə biz istifadə edəcəyik ya burdan. Çox belə yanlış yanaşmadır. Mənə ağrıdıcı bir. Deyə bilərlər ki, İran ayrı dövlət, işğalçı dövlət deyil. Biz işğalçı dövlətlə müqavilə bağlamırıq. Və mən belə çıxır ki, bu cür məntiqlə yanaşırlar deyin, məskunlaşmaya qarşı heç bir bizdə belə deyək təpki yoxdur. Ona görə də Dağlıq Qarabağ ətrafında məskunlaşma sakit şəkildə gedir. Nə Minsk qrupuna biz barədə bir söz deyə bilirik ki, bunun qarşısı alınsın. Ümumiyyətlə, heç bir reaksiyamız yoxdur faktik olaraq. Yəni, rəsmi reaksiyadan gedir söhbət. Biz sizlə danışırıq bu reaksiyalardan, amma ümumiyyətlə yoxdur. Ona görə də bu körpülərdən çıxıb izahat verən rəsmi dövlət adamları da yetərli vermir. Üzr istəyirəm, Xarici İşlər Nazirinin müavini Xələf Xələfov ilk reaksiyanı verən o oldu. Elə reaksiya verdi ki, yəni ki, əvvələn anlaşılmaz oldu ki, biz burada bizim xeyrimiz nədir? Elə dedilər ki, bizə hörmət edir İran ki, bizim ərazi bütövlüyümüzü tanıdığına görə və bizlə dost münasibət olduğuna görə məhz müqaviləni bizlə bağlayıb.
Biz de ona göre demirik ki, bu körpü niye, belə bu su qovşağı niye tikilib, yaxşı eləyib də bizlə bağlayıb. Bəs buradan bu yola niye nəzarət edə bilmirik? Bir faktda rast gəldim, Ovqat saytından daha doğrusu okudum ki, bu ratifikasiya gedəndə, Milli Məclisdə ratifikasiya gedəndə, fevralda Tehranda İlham Əliyevin görüşündə bu həmin imzalanan sənəd olmayıb. Necə olub gəlib ratifikasiya çıxıb bu? Ola bilsin, bax, qarışıq tərəflərdir. Çıxıb buna izahatı kim verməlidir, Rüfət bəy? Biz burada hansısa bir məntiqi söz deyə bilərik, amma real faktı, yenə dövlətin adamları, səlahiyyətli şəxsi çıxıb deməlidir ki, bax, məsələ bu yerdədir. İkincisi də ki, bilirsiniz də, düz iyun ayında bu məsələ, fevralda imzalanan sənəd iyun ayında ratifikasiya olunubdur. Çox qəribədir, niyə bu qədər məsafə çəkdi? Və məhz Milli Məclisin son iclaslarına düşdü bu, tələm-tələsik. Və mən orada Milli Məclisdə çıxış eləyən millət vəkillərinin də çıxışlarına baxıram, ilk sözləri bu olur. Biz buna səs verəcəyik. Bəziləri heç olmazsa amma deyir. Birinci söz amma budur. Hamısının birinci cümləsi, mən stenoqramı oxudum da. Birinci cümləsi, biz buna səs verəcəyik, Oktay müəllim. Amma bu niyə belədir? Tutaq ki, bəzi məsələlərə aydınlıq gətirmək istəyirlər. Çox təəssüf ki, parlamentdə, bugün də parlamentin üzvləri, yenə köhnədə iştirak edənlər çıxıb açıq şəkildə bizə konkret demirlər ki, niyə 3 aydan sonra, aprel döyüşlərindən sonra, may, iyun ayında biz bunu ratifikasiya elədik və bu sona qədər niyə incələməyib? Yox, bir də burada bir çox önəmli bir nüans var. Yəni, bəlkə də bizim izləyicilərimiz üçün ən maraqlı nüans budur ki, necə olur Heydər Əliyevin bir mənalı şəkildə rədd etdiyi bir proje, onun həyatda olmadığı dönəmdən haradasa bir 13 il sonra reallaşır. Yəni bu Heydər Əliyevin... Biz orada mənəvi tərəflər də var. Mənəvi tərəfin deyirəm. Deyim də, 3 kənd qalıbsa, 3 kəndin qəbirsanlığı da qalıb. 3 kəndin əhalisində bugünləri biz sözümüzün əvvəldə nədən başladıq? Ümitsizlikdən. Bəli. Ümitsizlik yarandı ki, vaydı. Mən hara gedim? Mənim kəndim də yox, qəbirsanlığım da yox. Torpaqlar su altı, qalar torpaq, amma bu kəndin cəmatına da bir elan elənməliydi, bildirilməliydi ki, vəziyyət belədir. Bəlkə kimsə qırmızı xaçına danışacaqdı, ya Qızılay para cəmiyyətini danışıb deyəcəkdi ki, mənə imkan verin, mən gedim, orada qəbrimi götürüm, gəlim. Yəni, bir günlük mənə imkan verilsin. Belə şeylər olub, mən elə belə demirəm. Rəsmi bir neçə erməni, vəzifəli erməni şəxslər, Moskvada yaşayanlar, hətta Suriyada Ermənistanın səfiri vardı, o Bakı ermənisidir. Gəldi atasının qəbrini buradan rəsmi şəkildə danışıqlar Primakovun köməkliyinə götürdü, apardı. Yəni, belə bir şeylər olubdur. Olubdur, olubdur da bizə də şərait yaradıydılar da, bizim cəmata da şərait yaradıydılar da. Bax, o ümitsizlik faktorlarından biri də budur ki, niyə bu cəmatda, yəni sabaha geri qayıtmağa ümitsizlik yaradırlar? Çox təşəkkürlər, İlham bəy. Təəssüf ki, verilişimizin 24 dəqiqəlik zamanı doldu, amma mən bu sualı sizdən soruşmaya bilmərəm. Bugün bütün dünya koronavirus pandemiyası ilə mübarizə aparır. Sizcə, bizim ümumiyyətlə unutqanlıq xəstəliyimiz, sindromumuz var. Bir də koronavirus bizə Qarabağda unutdura bilərmi? Yox, vallahi 27 ildir koronavirus yox idi. Nə ayırırdıq ki, biz belə-belə deyək ki, indi koronavirus var deyin, biz bunu unuduq. Çox təəssüf ki, bəzən elə bu günlərdə, koronavirus günlərində elə təbliğat gedir ki, elə işlər görülür ki, sanki bizim ayrı dərdimiz yoxdur. Başa düşürük, bu ümumi dünya problemidir. Şübhəsiz. Biz buna əməl eləməliyik, tutaq ki, gigiyena və s. müəyyən bir qadağalar var. Yox, onu təbii ki, bəhanə kimi bir də Qarabağ unutdurulmasına bizə... Niyə biz bunu bəhanə eləyib, Qarabağ almırıq onda? Şey, bəhanə eləmir. Koronavirusu düşmən bəhanə eləmədi. 31 martda karantin günlərində seçki keçirdi, keçirdi. İkinci tur 14 aprel idi. Keçirdilər, keçirdilər. Niyə koronavirus siyasi növ, milli maraqları, düşmənin milli maraqları imkan verir ki, onu keçirsin. Bu düşməndir, biz ona görə söyməli deyilir. Ən hasan şey yerməni söyməkdir. Biz özümüzü qınamalıyıq ki, bu illərdə biz bu torpağı niyə azad eləməmişik? Koronavirus yoxdur, niyə azad eləməmişik? Biz neçə ki, Rüfət bəy, torpağımızı azad eləməmişik? Bizə torpaq iddiasında olanlar hələ çox olacaqdır. Bu balaca Azərbaycana torpaq iddiasında olanlar çox olacaqdır. Yəni, yağlı tikə kimi biz tarix boyu da görmüşük. Bunun Dərbəndi ilə bağlı da, Borsalçı ilə bağlı da, hətta 18-də. Biz adət elətdiriblər. Biz adət elətdiriblər, çox təəssüflər olsun ki. Müharibə, belə deyək ki, siyasətçilərindən birinin bu yaxınlarda sözünü oxudum ki, müharibələr ucuzluqca buna adət olunacaqdır. Yəni, biz ucuza-ucuza gəlirik və bunu xalqı da adət elətdiririk. Çox təşəkkürlər, İlham bəy. Bədbin notlar üzərində bitirmək istəmirəm, əvvəlki verişlərimizdən fərqli olaraq. Çünki biz millət olaraq
Qarabağımıza getməyə borcluyuq, məhkumuq və bu olacaq. Çox təşəkkürlər. Bəli, olacaq. Yox, mən ümitsiz deyiləm. Yəni, olacaqdır, mütləq. Təşəkkürlər. Verilişimizin daha bir buraxılışı burada sona çatdı. Proqramımızın qonağı konfliktoloq İlham İsmail idi.